Mirzə Fətəli Axundzadənin çox maraqlı əsərlərindən biri olan Sərgüzəşti Vəziri Xani Lənkəran pyesindən kiçik bir parçanı təqdim edirik. Hacı Salah və vəzir söhbət edirlər. Vəzir: əzizim, mətləb budur ki, Novruz bayramına 2 ay qalıb. Mən istəyirəm ki, bayramda bir qəribə Nimtənə Şölə xanıma bağışlayım. Əgər onu burada tikdirsəm, Ziba xanım da bir eləsini istəyəcək, ona da tikdirsəm, izafi xərcdir. Çünki ona yaraşmaz. Tikdirməsəm, baş ağrısından, qalmaqaldan xilas olmayacağam. Hacı Salah: ağa, bağışlayanda da yenə Ziba xanım bir eləsini istəməzmi? Vəzir: Allahu Əkbər, xatabalaya düşdük. Olan, sənliyi nə var? Bağışlayanda mən deyəcəyəm ki, bacım Hidayət xanın arvadı bu Nimtənəni Şölə xanıma sovqat göndəribdir. Get, mürəxxəssə. Hacı Salah çıxan kimi Ziba xanım çox bərkdən qapını kəlli açıb, çığıra-çığıra içəri girir. Ziba xanım istəkli arvadıva yaxası qızıl düyməli Nimtənə: buyurursan, bərəkallah, sənin kişiliyinə deyəcəksən də ki, bacın onu Şölə xanıma sovqat göndərib, barakallah. Vəzir: arvad, sən nə danışırsan? Necə Nimtənə, necə sovqat? Ziba xanım: mənə fəndifeyl gəlmə, əvvəldən axıradək. Hacı Salah ilə danışdığı eşitmişəm. Hacı Salahı çağırtdıranda sümüyüm duymuşdu. Arvadva yaxası qızıl düyməli Nimtənə. Teymur ağanın gözü aydın olsun ki, sevgilisinə təzə Nimtənə buyrulur ki, geysin, onun qabağında süssün. Vəzir: arvad, nə yava-yava danışırsan? Məyər heç utanmırsan ki, mənim üzümə qarşı arvadıma böhtan deyirsən? Mənim namusumu batırırsan? Ziba xanım: sənin namusunu mən batırsaydım, mən də bir oğlan sevərdim. Sənin namusuva arvadın Şölə xanım batırır ki, gecə-gündüz Teymur ağa ilə qol boyundur. Qarabaşım neçə dəfə gözü ilə görübdür. Vəzir: mən hər giz sənə və sənin qarabaşına inanmıram. Ziba xanım: bu sözü yalnız biz demirik. Tamam Lənkəran bu işi bilir. Əziz kitab sevərlər, bu pyesi mütləq oxuyun.